Azərbaycan-Ermənistan arasında savaşdan başqa da informasiya müharibəsi gedirdi. Yəni mən öz öz jurnalist prinsipimə əsaslanaraq onu sübut eləməyə çalışdım ki, burada təkcə sərhəddə gedən müharibə getmir artıq. Ermənilərin atdığı qadağan olmuş fosforlu bomba və ümumiyyətlə erməni cəmiyyətini özləri necə aldadırdılar həmin bu yalan məlumatlarla. Mən özüm onu sübut edə bildim ki, öz gücüm daxilindəki ermənilərin istifadə elədiyi bütün məlumatlar, yəni informasiyayla bağlı məlumatlar yanlışdır. Müharibəyə getdiyim ilk günlərdə Amerika İnformasiya Agentliyinin redaktoru, getdiyim için redaktoru mənə zəng edib belə bir söz dedi ki, sən fotoqraf olaraq maksimum neytral və soyuqqanlı olmalısan ki, Amerikanın hər hansı bir ştatında, uzqar bir vilayətində, məsələn, Alex adında bir kişi Qarabağda nə baş verdiyini bilsin. Yəni, sən burada belə deyək də, hadisələrə nə qədər isti yanaşmağın, o sənin tərəf saxlamağını gətirib çıxaracaq. Sən burada maksimum soyuqqanlı və neytral ol ki, Qarabağda nə olduğunu daha real, daha dəqiq və doğru çatdıra bilərsən. Düzdür, bu sözdən sonra özümdə motivasiya hiss elədim ki, böyük bir agentliyinin redaktoru artıq yükü mənim üzərimə qoyub və Azərbaycanda, Qarabağda baş verən o hadisələri mənim gözümlə görmək istəyir. Bir dəfə belə bir hadisə baş verdi ki, ermənilərin atdığı fosforlu bomba, qadağan olunmuş silah Tərtər ərazisinə düşmüşdü və bizə məlumat verdilər ki, həmin ərazidə həmin bombanı çəkmək üçün şəraitimiz var. Biz ora gedəndə ANAMA nümayəndələri artıq ərazidə idi və bombanı zərərsizləşdirməyə çalışırdılar və bomba ilə bizim aramızda təxminən 1-2 km, 3 km məsafə var idi ki, və biz bunu çəkməli idi. Bomba partladılanda mənimlə birlikdə digər media nümayəndələrimiz də var idi. Həm Türk mediası, həm və digər xarici media nümayəndələri də oradaydı və biz bunu çəkdik və çəkib geri gəldi. Fotonu artıq mən redaktora göndərməli idim. Təxminən 2 saatdan sonra inanılmaz artıq şərhlər gəlməyə başladı və həmin müddətdə mənim redaktorum mənə zəng elədi ki, sənin göndərdiyin bizə foto ermənilər tərəfindən report olunur. Zəhmət olmasa bunu sübut elə ki, bu foto doğrudur və bunu sən çəkmişsən və belə bir hadisə baş verib. Onunla bağlı mən çəkdiyim orada fotoları və kiçik bir video var idi, onu sübut elədim və göndərdim özlərinə ki, həqiqətən belə bir fotoları mən çəkmişəm və bu fotonun seriya nömrəsi, yəni fosforlu bombanın seriya nömrəsini belə göstərdim ki, bəli, bu foto Tərtərdə atılıb və bütün kameraların özündə onu da qeyd edeyim ki, GPS sistemi var ki, yəni foto harada çəkilib, yəni xəritə üstünə qoyanda fotonun harada çəkildiyi görsənir. Və hamısını detallı sübut eləyəndən sonra redaktor öz təşəkkürünü bildirdi ki, dolğun informasiya verdiyimə görə. Və bundan sonra Amerikanın ABC News kanalı həmin fotonu öz Instagram səhifəsində silmədi. Hətta orada olan ermənilərin Azərbaycan haqqında, mənim haqqımda yazdığı o təhqiramiz ifadələrin əksəriyyətini özləri sildilər. Yəni, erməni istifadəçiləri özləri sildilər ki, məlumat öz həqiqətini, öz əksini tapmışdı orada ki, burada heç bir saxta informasiyadan getmirdi. Daha bir hadisə Tərtərdə oldu. Tərtərin Qara Yusifli kəndinə ermənilər tərəfindən atılmış kasetli bomba olmuşdu. Bu kasetli bomba ilk hadisə deyildi. Bakı-Tbilisi-Ceyhan xəttinə də atmışdılar, Bərdəyə də atmışdılar kasetli bombalar ki, azərbaycanlılar burada həmin ərazidə şəhid olmuşdular. Həmin Qara Yusifli kəndinə atılan o kasetli bombadan dünyasını dəyişmiş 7 yaşlı Aysu adında həmin gənc qızın dəfn mərasimi idi. Mən artıq ora getmişdim. Bu
44 günlük Qarabağ müharibəsindən öncə mən müxtəlif müharibə təlimləri keçmişdim ki, müharibədə necə iştirak eləmək lazımdır, bomba partlayanda nə etmək lazımdır və ilkin tibbi yardım və s. və ilaxır. Bunların hamısını keçəndən sonra müəyyən müharibə biliklərim var idi. Amma müharibənin özündə gəlib iştirak eləyəndə, orada müxbir olaraq, fotoqraf olaraq orada iştirak eləyəndə tamam başqa şeylər gördüm. Təlimdə öyrəndiklərimi 180 dərəcə tamam fərqli bir hadisə ilə rastlaşdım. Yəni, fərq ondan ibarət idi ki, təlimdə partladılan bomba, atılan güllə hamısının saxta olduğunu sən bilirsən və daha rahat davranırsan. Amma müharibədə sənin edəcəyin kiçik bir səhv sənin ölümlə nəticələnir ki, onu biz Bərdədə canlı gözlərimlə gördüm ki, həmin ermənilərin atdığı kasetli bomba bizim oturduğumuz kafeyə gəlib düşdü. Və o gürültü ilə düşəndə mən belə qardaşıma mesaj yazdım ki, deyəsən bizi vurdular. Orada bir ailə var idi, təxminən 5-6 ildir övladları olmurdu. Müharibədən öncə bunların övladları olmuşdu. Qızı və atası xəstəxanaya gedəndə həmin kasetli bomba gəlib düşmüşdü bunların yanına və hər ikisi orada şəhid olmuşdular. Təsəvvür edin ki, ailə bir müddət gözləyir ki, övladları olsun, övladları olur və ana ilə baba öz dünyalarını dəyişirlər. Bu onu göstərir ki, müharibə nə qədər şiddətlidir. Nəyindən asılı olmayaraq çox şiddətlidir. Və bir şey də qeyd edeyim ki, müharibədə bütün jurnalistlər, yəni orada iştirak edən jurnalistlər maksimum soyuqqanlı olmalıydılar. Mən də soyuqqanlı olmuşdum orada. Amma müharibə gəlib insanın o həssas yerinə toxunanda da istəyirsən, insana pis təsir edir. Bir vətəndaş olaraq, bir fotoqraf olaraq əsas arzularından biri odur ki, Azərbaycanda bir daha müharibə olmasın və fotoqraf olaraq həmin anları, həmin hadisələri, həmin gözü yaşlı insanları bir daha çəkməyim.